işləndi ki, yəni yalandır da, son ümidimə qədər, son ümidimə qədər, ta ki onu görünə qədər böyük ümidlə yəni getmişim Allah. Və hətta ora çatanda da, yəni bütün şəhidlər bizimdir. Orada dedilər ki, de, ümid yerim var idi mən, Allah'a dua edirdim ki, ay Allah, yəni kaş da, kaş. Orada bir axranikdən soruşdum ki, bəs qardaş, belə bir şəhidim, şəhid var da, həni, bax, yəni girmək istəyən, yəni maraqlanmaq istəyən, dedi, haradan gəlirsən, bu qaxdan. Bu şəhid qaxlı deyil, bu şəhid zakat alaldı deyəndə, ürəyimdə elə bir, necə deyim, böyük bir yəni partlayış oldu ki, ay Allah, yəni kaş, yəni o da ki insan balası deyil, yəni ümumiyyət kaş, yəni elə olaydı. Amma, yəni təəssüf. Amma həqiqətən təəssüf. Şuşadan Asəf, yəni, bütün yəni, şeylər uşaqlar istəyirdi. Uşaqdan uşaq idi, böyükdən böyük idi. Mən övladlarıma, yəni, qızıma, oğluma yəni, oradan görüntü zəng edib bir paylaşım eləmiş ki, yəni, Tuqay, Nilay, atasın, atanın sözünə qulaq asdı. Tuqay, Nilay, necəsiz? Asəf Qıqı sizi Şuşadan salamlayıram. Asəf Qıqı sənə qulaq gətirə bilmədim, amma başqa şey gətirəcəm. Əmi sizi öpürəm, bax, əmi Şuşadayam. Əmi sizi bağırıma basıram. Tuqay, atanın sözünə bax. Nilay, dərslərini yaxşı oxu. Kombaba ilə də gələrsiniz bura. Yaxşı mı əminin yanına? Öpürəm amınızı. Baxın, Şuşadayam əmi. Biraz dumanlıdır, amma yaxşıdır. Yəni, heç umurlası bir şey deyil. Oradan da, mən uşaqla nə vaxt danışıb deyib ki, yəni, əmi sağa nə gətirim deyə buradan. Nə söz yoxdur, bilməyəm. Amma, yəni, axırıncı danışımızdan da biri o idi ki, yəni, zəng edədi ki, qaqa, yəni, sən ürəyin nə istəyir, sağa? Nə ürəyin istəyir? Mən deyim, bir can sağlığı, sənə nə istəyə bilərəm? Bir can sağlığı ilə gəl çat, dalı qalan sonra kişilərdir. Yaxşı ki, Allaha min şükür ki, yəni, o müharibə başlamışdır, qaba niyyət olub ki, yəni, ay, Allaha qurban olum deyibdir ki, mən Şuşanı almağı görüm, sonra şəhid olum. Amma şükür Allah ki, yəni, doğrudan da, yəni, aldı, iştirak elədi, şəhidliyini sonra qorxdu. Hətta orada ad gününü belə qeyd elədi, sonra şəhid oldu. Çox çətin. Çatmışıq Beyliqan istiqamətində, əskərimiz yanımızdadır. Əskər, vətən, ürəkli ol, bir dənə vətənə aid sözləri şeirdir bir dənə. Vətənə aid şeirdir. El bilir ki, sən mənimsən, anam, doğma vətənimsən. Yurdum yuvam. Yurdum yuvam, arzuman qaqamız. Ayrılar mı könül səndən? Və bizim komanda liderimiz Asif əmimiz, Zəhmət olmaz hədəliyə. İsrafil indi könlünü açmaq üçün biz bu bağlantıya qoşduq. Asif, müharibə dövrü başlayanda bizim ki, nəslimizdən, ailəmizdən 6 müharibə iştirakçısı var, 2-ci Qarabağ müharibəsindən. 2 əm oğlumdur, Asəfdir, İsrafildir, 2 bibi oğlumdur, Elgün Elmur, bir dayı oğlumuzdur, Turan, bir dənə xala oğlumlar, İsmail. Demək ki, 6 nəfər müharibədə iştirak edirlər. Həmişə də narahat olanda, hamısından narahat edəbiliriz. Asəfdən xüsusilə narahatçılıq olur demişəm. Narahatçılıq deyəndə ki, həmişə Asəfdən danışanda eləyəndə elə, ancaq bir böyük kim deyilmə Asəf, ehtiyatda o, yəni, düşməyimiz şərəfsizdir, yəni, biraz özün qorumağa çalış, öz ətrafda uşaqları qoru, dəstəni qoru. Həmişə də danışırdıq, tez-tez danışırdıq və bir gün də elə danışanda elə çoxdur, nə bir 3-4 gün də danışmırdıq. Əlaqə saxladım Asəflə. Asəf dedi ki, qaqa, elə prezidentimizin sözünü dedi birinci, biz düşmənimizi iti qovan kimi qovuruq. Elə birinci Asəfin ağzından eşitdim prezidentimizin sözünü. Həmişə danışanda elə əlaqəni tutuydun, bölündü, ətrafda əskər yoldaşlarını soruşuydun. Çünki tanıyanlar da var idi, qonağımız olubdu bəziləri. Mən bildiyim qədərilə o çəkdiyi videoları səhvələrəsə birinci elə sənə göndərildi. Asəf həmişə, həmişə əlbə ki, ailədə ancaq mənlə bölüşüdü. Yəni elə bir şeyləri var ki, nüansları var ki, Asəf ancaq mənlə bölüşüdü. Özünün hərbi söhbətlərində, çünki Asəf mənə yanımda böyüdü, bir yerdə böyümüşüm. Yəni, üzüm ağa bir yerdə getmişir, baba bir yerdə getmişir Asəfinə. Uşaqlığımızın. Uşaqlığımızın.
yaxşı Asif, həmişə. Çünki Asif heç vaxt yəni müharibədə başlayanda çalışdığı qədər bizlə əlaqə saxlayırdı həmişə. Ki yəni qaqa yaxşıyam, narahat olmağa, nigaran qoymuydu da yəni əsas bizi yəni deyirdi ki, narahat olmayın da yəni salamatçılıq. Bir gün nəsə demişdi ki, axırıncı danışanda ki, qaqa, ola bilsin bir 3-4 gün mağazaya çatmadı. Amma yəni narahatçılıq yoxdur, yəni əlaqə, yəni saxlayacam 3-4 gündən. Dedim, yaxşı, sağ ol, yəni özünə yaxşı bax, ətrafdan ehtiyatlı ol, yəni əlaqə saxlayaq. 3-4 gün haradasa çəkdi, bir 10 gündən yuxarı çəkdi. Asəfi zorla Asəfi axtarıb tapdıq, haradadır deyə, yəni mümkünsüz bir şeydir ki, telefonla əlaqə saxlasın. Oradan bir şart xəbər verdi ki, qaqa, yaxşıyam, Xocabəndi almış, Cəbrayılı almışıq. Sonra bir neçə gündə yenə əlaqə saxlaya bilmədik Asəf. Hər dəfə elə bir ki, Asəf bizə muştulluq verən kimi bir şey eləyirdi ki, yəni, qaqa, hansı torpağı almışam? Hansı torpağı almışam? Həmişə dedi ki, mən çalışacam yaşayana qədər. Bütün, yəni, qarışma, Qarabağa gəzəcəm. Elə də oldu Asəf. Asəf elə də oldu. Bir gündə Asəf bir sürpriz elədi. Nə qədər vaxtı əlaqə saxlaya bilməyindir, çox narahat idik. Yədə günlərin bir günü də bizim prezidentimizin şad xəbəri oldu ki, yəni müharibə dayandırıldı deyə, yəni təslim oldu Qarabağda ermənilər. Elə o şad xəbəri gecə idi, saat 3 olardı, əmin xəbər verdi ki, yəni durma da, yəni gəl, Qarabağ müharibəsi dayanıbdır, yəni bölüşək. Elə mən də elə durdum, elə bir hamı kimi bir sevindim, amma sevincim, yəni, necə deyim, 50% idi. Çünki 13 gündə Asəfin əlaqə yox idi. Elə mən elə Asəfin zənginin gözlüyüm ki, mən bayramımı edeyim. Amma yenə gəldim, əmmin gördüm, yəni, biraz ürək-dirək edib ki, yəni, Asəf inşallah Şuşanı alar, bir xəbər çıxar. Elə oldu ki, 3-4 gündən Asəf sürprizindən, dediyim sürpriz, o sürpriz idi. Bir də gördüm, Asəfdən görüntü zəng gəlir. Bir də baxdım, dedim ki, Asəf açdım, daha göz yaşlarımı saxlaya bilmədim sevindiğimdən. Açdım, gördüm ki, Asəf Şuşa məscidinin qabağındadır. Qaqa, bura haradır, bilirsən mən? Dedim, Asəf, yox. Çoxdan səndən əlaqə yoxdur, yəni, haradasan? Dedi, qaqa, Şuşa məscididir bura. Elə oldu ki, sonradan videoları göndərdi, paylaşdım ki, yəni, ilk Şuşaya ayaq basanlardan, Şuşa fatihlərindən biri də mənim qardaşım Asəf. Ondan sonra Şuşa məscidinə girən videolarını göndərdi Asəf ki, Allah Əkbər deyənimiz Asəf oldu. Necə deyim, Asəfin gözü ilə biz? Yəni, qarış-bə-qarış Şuşanı... Biz deməyək, yəni, qax, Azərbaycan, ümumiyyətcə, bütün dünya ki, Asəfin o videosunu, Asəfin gözü ilə gördü ki, yəni, Şuşa məscidi hansıdır, yəni, hamısını Asəf çəkdi, paylaşdı hamısını. Asəf çəkdi, paylaşdı. Çox hədsiz sevindim. Heç özümü saxlaya bilmədim, elə bayraqlarla gəzdim, elədim ki, yəni, şükür Allah ki, Asəfin, yəni... Sağ səfi var, ya sağ səfi. Asəfin, yəni, gördüm. Mən gələdi ki, qaqa, mən bəs əvvəlki yerimə gedəm. Mən də elə bilmişəm ki, Asəf, yəni, qaldığı yerə mi gedib deyə. Sən demə, Asəf, yəni, bu... Döyüş tapışırığına görə, döyüş tapışırığı gəlibdir Asəf gidən bu axırıncı ev ki, ermənilərin belə desək, izlərini təmizləməkdən ötəri Asəfə döyüş tapışırıq. Asəf kimi bəzi qardaşlarımıza döyüş tapışırıq. İndi Asəf ora gedib. İşinə Asəf ora getdi, 3-4 gündə əlaqə saxlaya bilmədim. Asəflə sonra yenə əlaqə saxladım, yəni yaxşıyam, narahat olma. Salam əmioğlu, necəsən, nə var, nə yox, canın başın necədir? Qaqa, narahat olma, yaxşıyam, problem yoxdur. Sağ buralardan qardaşın nə gətsin, sağ-salamat qayıtsan. Özündən müqayət ol günə, hər şey yaxşıdır, uşaqlardan müqayət ol. Elə axırıncı əlaqəmiz də Asəflə, mən Ağcəbə qazimiz var idi, mənə qardaş kimi bir uşaqlardan biri var, qazimizdir. Elə onu gətirməyə getmişdim Füzuliyə. Elə Ağcəbədə də gördüm Asəfdən, görüntülü zəng gəldi WhatsApp-dan. Elə onunla danışdıq, elədik. Elə şəhid olmamışdan bir gün qabaq, elə səhərsi gün. Görüntülü danışdıq elədik, nəyəm, geçsin o günlər gəlməsin. Dedi ki, qaqa, yəni sabahda zəng eləyəcəm, yəni gəl. Dedim, müşnə, yəni sən zəng elə, yəni qaqa gəlib çatacam.
Çox gözüydü Asəfin yolunu. Bütün qaqca vaxtı gözüydü ki. Planımız var, bəs ki, qaxın gişənli təşkil edəcək, bəs bütün hamı yığılışacaq. Elə mən də elə, nəm, xoşa gəlməz bir söz eşitdik. Ondan sonra yəni Asəflə, son səndimə son Asəflə danışığım, elə mənim danışığım olurdu WhatsApp-dan görüntülü. Tuqay, Nilay, necəsiz? Asəf Qırqız sizi Şuşadan salamlayıram. Asəf Qırqız sənə qulaq gətirə bilmədim, amma başqa şey gətirəcəm. Əmi sizi öpürəm, bax, əmi Şuşadayam. Əmi sizi bağırma basıram. Tuqay, atanın sözünə bax. Nilay, dərslərini yaxşı oxu. Kombaba ilə də gələrsiz bura. Yaxşı əminin yanına, öpürəm amınızı. Baxın, Şuşadayam əmi. Biraz dumanlıdır, amma yaxşıdır. Belə də telefonumda da heç vaxt. Nə dedi ən axırıncı danışıqdır sənə, nə danışdı? Axırıncı danışığı danışdım, ay Asəf, neyin sənə, nə xəbər var, vəziyyət sağ, necədir? Mənim bir qaynım da var idi mənim qismət, həm də Asəfin dostudur qismət. Oyunla da görüntülü danışdıq, elədir, şəkil sat paylaşdıq, elədir. Sonra dedim ki, yəni ehtiyatda ol, ehtiyatda ol. Yəni zəng gibi gözləyəm, zəng gələndə yəni gəlib çatacaq, amma çalış bir neçə saat qabağa dinə ki, biz gəlib çata bilək. Dedi, yaxşı qaba. Elə onda idi, yəni sağollaşdıq, dedim ki, yığacam səni. Hələ 2 dəqiqədən Asəf Avratmı ilə zəng elədi, onda Ağcabədiyə çatmışdı, görüntülü zəng elədi ki, qaqa, bilirsənmi hansı görüntü yadıma, hansı epizod yadıma düşübdü? Çünki yanımda qismət də var idi. Hələ biz harasa yazmağa gedəndə, eləyəndə, yəni ən çox da Asəf ovuna çox həvəskar idi, ova. Gəlməmişdən qaba, məzlətə zəng elədi ki, qaqa, yaxşı balıq tutmalı yer varmı? Ora gedək. Yəni, harada maraqlı yer var, ora gedək. Yəni, istirahat eləmə görə. Heç nə, elə qismət yanında görüntü danışdıq deyə, bizim bir balığa yetmişdik, elə Nicat da var idi, Yeznəsi Asəfin. Elə bir epizod var idi, elə o yadına düşürdü. Mart ayıdır, biz suya düşmüşdük balıq tutmağa. Biraz orada, yəni Asəf çox dərinə getmişdi. Orada bir qəşən epizodlar var idi. Deyə, qaqa, elə o epizod yadıma düşüb təzdən zəng eləmişəm ki, yəni qismətə görə ki, yəni, abi epizod yadıma düşübdü. Nə maraqlı günlərimiz yox idi mi? Dedim, inşallah gəl, qaqa sənə, yəni bizdə İlusamam var da. Dedim, İlusamamla gedərik, dedi ki, qaqa, yəni bu qışın ortasında sən bana dağı, dərəni söz vermə. Sən bana ancaq səhranı, nə bilim, istəyirləri söz ver. Çünki yetdiyincə mən soyuğu götürmüşəm. Vətən uğrunda doğrudan da Asəf çox, yəni, qəhrəmanlıq göstərdi. Döyüş yoldaşları, kim gəlsə Asəfin qəhrəmanlığından danışır. İndi bir təzə bir paylaşım var idi Asəfin həkim yoldaşı, o hansı ki danışı, nədir, qəlpə yarası alıblar, 13 nəfər şəhid olubdu, həkim də özü yaralandı çiyinindən. Həmən ki, bir orada epizod var ki, Asəf deyir ki, həmən ki, oğlan danışır ki, həkim danışır, mən özümə deyir sarğı qoydum, yəni özü o qədər qan itirdim deyir, yəni mən özümə deyir, ilk tibbi yardımı belə özümə göstərmədi. Asəf, yəni ona gəlib ilk tibbi yardımı göstərib, öz Asəf öz buşlatını üstünə atıb, yəni 13 nəfəri köməkləri çıxarıb və qalanını arxaya göndərib. Yəni Asəf ona ilk tibbi yardımı göstərdi, amma təəssüf ki, Asəf yəni, hamıya göstərən öz yardımını özünə göstərə bilmədi. Asəf, yəni dekabrın 17-ci günü səhər, yəni şəhid oldu. Oynatay mayor, mayor Zibaniyalı bir nəfər, yəni minəyə düşəndə maşını sağ qalıb, amma bir əskər, xüsus təyinatlı bir əskəri də şəhid olub. Allah da ona rəhmət eləsin, bütün şəhidlərimizi rəhmət eləsin. Çox çətin, amma çalışacağım Asəfin, ömrümün axına qədər Asəfin adını yaşadaq. Asəfdən ötəri, yəni hər bir şey, yəni bonsuz da bizim, yəni torpaqlarımızın uğrunda şəhid olanlar, heç vaxt heç kim bundan şey deyil. Amma mən də bir öz borcumu, o qədər niyyətlərim, o qədər arzularım, o qədər istəklərimiz var idi ki bizim. Mən də istəyirəm ki, yəni onu yaşadım. İnşallah ki, Asəf şəhid olsa da, Asəf bizdən ötəri, yəni daimi yaşayın. Həm bizdən ötəri, həm də rayonumuzdan ötəri, Azərbaycan millət ötəri, həmişə yaşayın. Çalışacağım onun, yəni başardığım qədər yaşadaq. Asəfə görə istəyirəm ki, yəni rayonun başçısı bir icazə versə, Asəfin adına bir bulaq abidəsi yaratmaq istəyən, bulaq abidəsi yaratmaq istəyən, Asəfin xatirəsinə görə, çünki gələn qonaqları olur. Su saflıq deməkdir, aydınlıq deməkdir. Qaxın görünüşünə görə, qaxın simvol olan daşlarla Asəfin bir
bulaq abidəsini yaratmaq istəyəm. Bu bizim qaxın İçəri bazarın yəni yerində bir güşə yaratmaq istəyəm. Gələnlər həm şəhidlərimizi unutmasınlar, həm də ki xatırlasınlar. Xatırlasınlar, onu da xatırlayacaq onu. Bu xatırlasınlar ki, yəni belə bir igidlərimiz doğrudan da var. Sən demişsən, su saflıqdır. Çünki məsələn, bir qurtum su içən Allah rəhmət eləsin sözü deməyi bəsdir. Maliyyə, rayonumuz da sevinər. Həqiqətən, çünki hamı maraqlanır. Biliyəm ki, yəni o şansı verərlər ki, yəni onu mən orada abidəni yaradım ki, Asəfin ruhu şad olsun. İnşallah. Güzel teşekkür ederim. Yeni il yaxtarı. Ova gedib uşaq vaxtı, ki biz ən çox heyvanlarımız var, onlar otaranda eləyəndə ova gedirdik. Yəni balığa, ən çox balığa gedirdik. Asəf, biliyorsun Asəf yox, ay Asəf. Ay Asəf, haradasan, ki nədir, gördüm taxta gətirir. Nədir bu? Taxtadan bıçaq düzəldi gözünə. Nə bilim, taxtadan avtomat düzəldi gözünə. Ha, biləsən, dedi qədər, ya bunu düzəldək. Mənim maraqlıdır, bizim daşın dağını Allah, hiç yadıma çıxmaz. Dağa getmişdik, sinif yoldaşlarımı da aparmışdım, Asəfdə getmişdik. Bir də gördüm, Asəf daşın dağında özünü elə bir uşaqlığından həvəs gördü ki, hərbiyə. Çünki əmi də onu o qədər belə təlimat, çünki əmi müharibə şəraitində yaşamışdı. Gəlmişdi, ki onu da birinci Qarabağ müharibəsində əmi iştirak eləyəndə bizə hər şey danışıydı maraqlı olsun deyə. Sapyor olmuşdu, minanı belə çıxarsan, elə çıxarsan. Biz də o qədər maraqlıydı ki, Allah, dəhşət dərəcədə. Elə şeylər elə ki, Asəfin beyninə batmışdı. Mənə də beynimə batmışdı. Amma mən fikirləşirdim ki, yəni, evin tək oğluyam, yəni, kaş mən də gedə bilərdim, yəni, gedərdim. Bu isə qismət, yəni, nəsildə, ailədə ilk yeniliyə elə bir ki, Asəf elədi. Asəfdən sonra bizim zabitlərimiz var. Bir bu oğlu var, özünün dayı oğlusu var. Yəni, var. Amma Asəf elə bir ki, qabağa durdu. Cəsarətli oldu. Özəl həmişə də dedi ki, yəni qaqa, yəni yaxşı olacaq. Yəni bizim gələcəkdə xidmətli əskərlərə mən yəni dayağam, yəni narahat olma. Həqiqətən də elə idi. Heç bir sözü heç vaxt eləməzdi. Heç vaxt nə vaxt sözsən qaqa baş üstə. Onunla incinə söhbət olmuşdu da. Acıqlansan belə, böyük kimi, söz desən, bilirsən ki, məsələn, mən söz demişəm ki, Asəf, bunu belə eləmə. O bilir ki, mən səhv deyim. Birinci sözü baş üstə. Anca yenə deyir ki, baş üstə. Bu arxamızda gördüyümüz Cəbrayilə gedən yol. Burada ön xətt. Geçmiş ön xətti. Yaşasın Azərbaycan. Elə bir ki, takidə çay var da qabaqda, 10 nəfərsən, keçməyə istəyirsən, 100%-lıq, yəni ürəyində şübhəsiz fikirləş ki, Asəf qabağa duracaq. Elə gələn əsgərlər də, gələn döyüş yoldaşlar da ancaq ondan danışlar ki, hər şey atılırdı. Asəf elə bir ki, ancaq qabağa, ancaq qabağa. Həqiqətən də, yəni, qıraq deyib başqa cif keçiblər, mən onun yəni xarakterini əzbər bildim ki, yəni o necədir deyə, özə çox dəqiq. Həm elə böyütmüşdü anası, atası, gəlin bacım, yəni əmim elə böyütmüşdü. Həm deyib ki, hərbidə o cür formalaşmışdı. Asəfət, sən ki, 5 dəqiqə sənin yanındayam, o sənin 6-cı dəqiqəyə qoymaz, 5-ci dəqiqə sadə zəngəcə nə oldu? Və yaxud da ki, özü söz versəydi ki, 15 dəqiqə sənin yanındayam, o bil ki, hər şeyi fikirləşib. Dəqiq. Hər şeyi dəqiqliyi ilə, hətta yəni su içməyə bilə Raşod edib deyən sadə zəngirdi ki, 15
gaga. Biz anca bana gaga deyipti yani. Yani gaga. Evet, yani, bu büyüydü bu. Benden küçüktü de. Ona göre hemşe gaga diye. 3 yaş büyük. Asef, yaş büyük ben Asef'ten 5 yaş büyüken bir yerde büyümüşüm. Bu evde bir yerde sen büyümüşüm. Sen büyük kardeşlerim. Büyük kardeş. Ne benim kardeşim olmuyor, ne özünün. Biz bir evin altında bir çöreği yiyip bir yerde büyümüşüm. Yüzüm ağa bir yerde, her bir yere bir yerde geçmişim. Yani Asef çok sözünde sağ, hem de çok dəqiq, hem de ürəkli. Yani desə ki, yani bayağı ki episode danışam, yani gələndə həmişə axtarır ki, qaqa, yani gəlib çatıyam, neçə dəqiq oradasam. Mən də həmişə Asəfin xasiyyətini bilirəm. Həmişə deyidim ki, 10 dəqiqə gələcəmsə, 15 dəqiqə gələcəm. Asəf də ki, yani çaşıb mən 15 dəqiqə, 20 dəqiqə olmuş olsaydı, Asəf zəng edirdi ki, ay qaqa, sən 15 demişdin, axı 20 dəqiqə oldu. Deyidim, qaqa, gəlib çatıyam. Elə onda idi ki, çağırıblar ki, evdən, ki, Asəf gəlib çatıbdı, səbirsiz idi. Elə ki, istədiyi bir şeyi can atır ki, əldə keçirsin. Neysə istəyirsə, adi bu xüsusi təyinatlı da, elə ki, xüsusi təyinatlı qəbul olmalı. Akademiyanı qutalanda, hərb akademiyanı qutalanda, Asəf mağa deyir ki, qaqa, yəni mən çalışacağım xüsusi təyinatlıya gedim. Mən biraz Asəf biraz çəkindirdim ki, onun sınaqları var, əziyyətləri var. Baxın ki, ay qaqa, mən başararam axı. Dedim, başararsın. Yani, proses ümumiyyətcə, yani çətindir. Bilən başararsan, bu çətindir. O həmişə bu, elə bil ki, o çətin bir şeyi əldə eləməyə çalışır. Necə ki, çətin bir sandığımız, 30 il çətin saydığımız bir Qarabağı, əsas da ki, Şuşanı ələ keçirmək, Asəfdən ötəri asan bir iş oldu, su içimli bir şey oldu. Yəni, Asəf doğrudan da Şuşa fatihidir. Həqiqətən, Şuşa fatihlərindən biri də Asəf. Mən də, hamımız da fəxr edir Asəflə, doğrudan fəxr edir. O, böyük bir iz qoydu, elə ki, qızıl hərflərlə yazdı